Övladlarınızın internetdən istifadə qaydalarına nəzarət edin və yalnız sizin nəzarətiniz altında internetdən istifadəsini təmin edin. Bundan başqa övladlarınızın sosial şəbəkələr və digər web saytlar üzərindən hansı oyunlar oynadıqlarından məlumatlı olun və sosial şəbəkə üzərindən tanımadıqları şəxslərlə ünsiyyətin təhlükəli olduğu barədə onlarla mütəmadi olaraq söhbətlər aparın. Bundan başqa övladlarınızın internetdən istifadəsi zamanı xüsusi filtrləmə proqramından istifadə etməsini təmin edin. Bu həm təhlükəsizliyi üçündür. Çünki zərərli məzmunlu məlumatların, zərərli məzmunlu saytların övladınızın internetdən istifadəsi zamanı qarşısına çıxmasının qarşısını alır. Bundan başqa da övladlarınıza aşılayın ki, tanımadıqları şəxslərə öz şəxsi və digər ailə üzvlərinin şəxsi məlumatlarını ötürməsinlər. Bu, həm belə olan halda apardığımız müşahidələr də onu göstərir ki, dələduzluq əməli ilə nəticələnir və digər cinayət əməli ilə də nəticələnə bilər. Buna görə də bunun qarşısını almaq məqsədi ilə övladlarınızın internetdən istifadə etməsinə tam nəzarət edin.